biz döngəni dönəndə gördük ki, yəni şey saxladı, beton saxladı da maşın. Neçədirsiniz uşaqlarıdır? Biz oğlum 4-də oxuyur. Yoxdur, maşınlardır. Hamısı 4-cü, 5-ci sinif uşaqları idi. 4-cü sinif uşaqlarıdır hamısı. Dördüncü sinifdə oxuyur uşağınız? Bəli. Necədir indi uşaq? Yaxşıdır yoxsa? Yaxşı kimidir? Yəqin ki, o qəzadan sonra nə dərəcədə yaxşı olmaq olarsa, o dərəcədə də yaxşıdır. Üzr istəyirəm, oğlandır, qızdır uşağınız? İkisi də, iki uşağım da oradaydı. Bir oğlum, bir qızım. Eyni sinifdə oxuyurlar yoxsa? Biri balacaydı. Vəziyyətlər necədir? Stabil. İndi necədir vəziyyətləri? Nə dedilər sizə? Yaxşı, sınırları yoxdur, bir şeydir. Beynlərini də saldıq. Anası da əzədələnib səfərin ağzı. Ha, anasının da ayağında əzədələnib. Ya şey yaxşıdır da, yəni qaydasında. Sınığı var, necə qəbul eləmişsiniz? Qanışanız o yaxınlarında. Adını çəkməsəniz, heç olsa biz bilək ki, hansı vəziyyətdədir. Deyirəm, stabildir də vəziyyətdir. Yəni, amma burada qalacaq. Yəni, biz heç ara göndərməyik xəstəni. Xəstələri özləri aparırlar, lazım, şey olanda danışıb özləri aparırlar. Bizə şərə göndərməyik xəstələri. Hayır, təşəkkür edirəm.